əsas məqsəd onun nədən ibarətdir? Bu günləri ən önəmli məsələlərdən biri ölkəmizin də, dövlətimizin də siyasətindən biri Türk dövlətlərinin, Türk toplumlarının bir-birinə daha da yaxınlaşmasıdır. Türk dövlət və toplumlarının bir-birinə daha da yaxınlaşması, bir-birinə daha da sahiblənməsi, bir-birinin sevincinə və ağrı acısına, probleminə sahiblənməsi ilk öncə bir-birini yaxından tanımaqdan keçir. Biz ilk öncə bir-birimizi yaxından tanımalıyıq, ortaq tariximizi, ortaq mədəniyyətimizi öyrənərək sahiblənməliyik və bu bizim birliyimizi, gücümüzü daha da artırar.